Əziz dostlar, çox ucuz, indiki bazara görə cəmi 38 min manata 2 otaqlı hazır köç yaşa ev. 2 otaq deyəndə bu qanuni 2 otaqdır. Yəni ayrı-ayrı 2 dənə otağı, mətbəxi də ayrı. Qonaq otağını görürsünüz, necə iri qonaq otağı var. Buradan daxil oluruq mətbəx. Mətbəx də iridir, ayrıca mətbəxdir. Yəni çox gözəl mebel yerləşdirmək mümkündür. Və belə bir yataq otağını görürsünüz. Yataq otağı da iridir. Burada yataq dəsti tam olaraq yerləşəcək. Evimizin qiyməti 38 min manatdır. Gətir mebeli yığ və yaşa, yerləşir Xırdalanda. Marşruta çox yaxın. Demək, sənədi bələdiyyədir. Bakı ev elanı həmişə sizin qulluğunuzda hazırdır. Və bir balaca